oğlan nə məğrur dayanıb belə? Vətənin şəklini çəkir qəlbinə. Çəkir aranını, dağını çəkir. Çiçəyini çəkir, bağını çəkir. Baxışı qürurlu, duruşu məğrur, görən ürəyindən nə keçib belə? Bəlkə son vidası, son baxışıymış. Əlvida söyləyib geniş çöllərə. Bu necə sevgiymiş, bu necə eşqmiş. Vətəni sığdırıb kiçik ürəyə. Düşmənin bağrını yarıb gedibdi bu torpaq, bu vətən yaşasın deyə. Ruhu günəş kimi alışıb yanır, dünyaya gələndə seçibdi Allah. Cənnət vətənini sevən şəhidə, vətən cənnətini bəxş edib Allah. Vətən cənnətini bəxş edib Allah. Allah.